getir, getir. Ya eleme. Get onları yığ. Getir onları. Getir onları. Getir. Eselim, eselim hemen. Getir. Yığ onları. Yığ yerden ipleri. Necə? Günel baxan ki, rozvi istəyirəm deyir. At o qabı içinə. At ora. Mat gülləri, mat olsun şeyləri sindir. Hə, indi çamalaya da çamalay şey. Yığ onları da. Yaxşı. Mənə də şey eləyəsən. Al de bunu da. Bunu da. Al bunu da at onun içinə. Hamısı eyni elə, amma rəngləri farklı olsun. Apar at onun içine. Şöyle hoşuna geldim. Adam var ki, şöyle bir şey var. Şöyle bir gülden bir topa bir yerine bandalı. Hele topa topa gül. Topa gül. Bu hep sadece gül. Bir şeye bakarsan. Al de onu da. Onu da. De bunu bunu. Bunu. Hele bir tane gül var. Bunu. Bir kare bir kare. Bunu. Bunu. Gül bandana ama nakışlı. De bunu al. Al. Mən üçün toxuyaq. Birini də göstərəcəm. Top-top toxuyursan, birini top-top toxuyursan.